Saatın yenilənə məlumatlar Astıva Xəbərin 16 buraxılışında. Hər vaxtınız xeyir. Anonslarla tanış olaq. Daha sonra ətraflı devam edirik. Laçına növbəti köç başladı. Doğma torpaqlarımıza gedirik, gözəl Laçınımıza gedirik. 93 nəfər doğma yurda qovuşur. Moskvada güclü partlayış, yaralı sayı açıqlandı. Aralıq dənizində daha bir miqrant faciəsi, cəmi 4 nəfər sağ qaldı. Cənubi Koreya təbii fəlakətin astanasında əhaliyə xəbərdarlıq edildi. Bugün nəinki paytaxt Bakı, rayonlarımız, kənd və qəsəbələrimizin siması da sürətlə dəyişir. Dövlət başçısı işğaldan azad edilən ərazilərlə yanaşı mütəmadi digər regionlarımıza da səfərlər edir. Kənd və qəsəbələrdəki vəziyyətlə ilə yerindəcə tanış olur və müvafiq tapşırıqlarını verir. Və bütün bu işlər ölkəmizin sosial-iqtisadi inkişafını həm şərtləndirir, həm də sürətləndirir. Bunun nəticəsidir ki, son 20 ildə dünya miqyasında Azərbaycan qədər sürətlə inkişaf edən ikinci ölkə yoxdur. Mövzunu əməkdaşımız Südabə Cahangirli devam etdirir. Son 20 ildə Azərbaycanın həyata keçirdiyi sosial-iqtisadi islahatların təməl prinsipini inkişaf və tərəqqi təşkil edir. Reallaşdırılan uğurlu inkişaf strategiyasının nəticəsidir ki, ölkə iqtisadiyyatı 3 dəfədən çox artıb. Valyuta ehtiyatları 65 milyard dollara çatıb. Milli gəlirdən paytaxtla yanaşı, bölgələrimizə də ayrılan vəsaitin həcmi ildən ilə artırılır. Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlərdə dinamik, inklüziv və sosial ədalətə əsaslanan cəmiyyət quruculuğu, paytaxt və regionlarımızın tarazlı inkişafı əsas hədəflərin vacib elementləridir. Prezident İlham Əliyev ölkədə cərəyan edən bütün prosesləri diqqət və nəzarətdə saxlayır. Dövlət başçısı mütəmadi olaraq Qarabağ və Şərqi Zəngəzurla yanaşı digər regionlarımıza da səfərlər edərək insanların güzəranı ilə yerindəcə tanış olur, vafiq tapşırıqlarını verir. Bir müddətdən sonra isə dövlət başçısı işin nəticəsi ilə tanış olur. Mənim də bölgələrə səfərlərim həm nəzarət üçün bir vasitədir, yəni verdiyim tapşırıqlar necə yerinə yetirilir. Eyni zamanda növbəti tapşırıqlar, tövsiyələr verilir ki, bölgələrdə bütün bizim bəyan etdiyimiz hədəflər təmin edilsin. İlk növbədə insanların rifah halının yaxşılaşdırılması, infrastruktur obyektlərin yaradılması, o cümlədən sosial infrastrukturla bağlı işlərin aparılması. Bir sözlə, Azərbaycan bölgələrinin ümumi inkişafı həm sosial xarakter daşıyır, eyni zamanda ölkəmizi gücləndirir. Azərbaycanın qarşısında dayanan əsas hədəflərdən biri regionlarımızın infrastrukturunu müasir tələblərə, ən son texnologiyalara əsaslanaraq yenidən qurulmasıdır. Bu prinsiplə salınan infrastruktur, istifadə verilən müəssisələr, sosial xidmət obyektləri bölgələrimizin simasını sürətlə dəyişir, əhalinin yaşayışını yaxşılaşdırır, məşğulluğu yüksəldir. Bölgələrimizin inkişafı həm də əlverişli investisiya, sahibkarlıq, biznes mühiti yaradıb. Dövlət başçısının qərb bölgəsinə səfəri zamanı açılışını etdiyi çoxsaylı obyektlər deyilənlərin təsdiqidir. Beynəlxalq aləmdə həm də islahatçı lider kimi təqdim olunan Prezident İlham Əliyev mütəmadi olaraq ölkədə, o cümlədən regionlarda inkişafa, tərəqqiyə hesablanan yeni islahatlara start verir. Dövlət başçısının Azərbaycanı müasir və daha qüdrətli ölkəyə çevirmək məqsədi konkret addımlarda görünən işlərdədir. Südabə Cahangirli, Namiq Hüseynov, Astıva Xəbər. Böyük qayıdış proqramının icrası uğurla davam etdirilir. Bugün Laçına daha bir köç reallaşıb. Növbəti köç karvanı Bakı şəhərinin Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən yola salınıb. Əməkdaşlarımızın, sakinlərin təəssüratlarını öyrəniblər. Gəlin birlikdə izləyək. Thank you.
Ay uca dağların qoca qartalı, o yollar yamaçlar sənsiz mi qaldı? Əl çatmaz zirvələr, yalçın qayalar, həsrətdən dumansız, çənsiz mi qaldı? Əlimizdən tutub gətirən atalarımız bugün torpaq altındadır. Biz onları qəlbimizdə geri qaytarırıq. Allah şəhidlərimizə rəhmət eləsin. Bugünü onlara borcluyuq. Allah ordumuzu qorusun, Ali Başkomandanımızı qorusun, xalqımızı qorusun. Bir də belə bir müsibətlər başımıza gəlməsin. Doğma torpaqlarımıza gedirik, gözəl Laçınımıza gedirik, güllü çiçəkli, çəmənli Laçınımıza gedirik. Allah prezidentimizə canı sağ eləsin, şəhidlərimizə rəhmət eləsin, qazilərimizə kəfa versin, canları sağ olsun. Bütün anaların qarşısında, şəhid analarının, bacılarının, həyat yoldaşlarının qarşısında baş əyirik. Yetmiş yedi yaşımı tamam eləyirəm, 22-sində gedirəm Laçına. Orada ad günümü keçirəcəm. Allah sizə də can sağlığı versin. Öpürəm hamınızı, salamat qal. Ay Bakım, Allah qorusun Bakımı. Yeri göy yaradan Allah. Erməniləri xar olsun. Bugün mənim həyatıma, taleyimə yazılan ən gözəl, xoşbəxt gündür. Mən evimizə, elimizə qovuşuram. Laçınıma gedəndə ilk edəcəyim şey, orada mənim 13 yaşında çıxmışdım Laçından. Orada balaca bir ağacım vardı. O ağac böyüyüb artıq. Mən o ağacı inanırsız qucaqlayıb öpmək istəyirəm. Onun qoxusunu çəkmək istəyirəm ki, o ağac böyüyüb bizi gözləyir, evimizi gözləyirik. Nə bilim, Allah şəhidlərimizə rəhmət eləsin. Allah prezidentimizin canını sağ eləsin, şəhidlərimizə rəhmət eləsin, qazilərə də canı sağ eləsin. Şükür bu günə, çox şükür. Allaha çox şükür, biz Laçına qayıdırıq 31 ildən sonra. Elə bil ki, bir yuxu kimi gəlir insana. Bir yuxu da elə bir, nə röya da baş açmalı deyil. Çox şükür, çox şükür. Allah şəhidlərə rəhmət eləsin, qazilərin canı sağ olsun. Ukraynanın Müdafiə Nazirliyi cəbhədəki son vəziyyəti açıqlayıb. Müdafiə Nazirinin müavini Anna Maler bildirib ki, hazırda ən gərgin vəziyyət Kupyansk istiqamətində müşahidə edilir. Bundan əlavə Rusiya Silahlı Qüvvələri bir neçə gündür Xarkov vilayətində uğursuz hücum əməliyyatları aparır. Ukrayna tərəfi Baxmut ətrafında cənub cinahda hücumunu davam etdirir və əldə olunan xətlərdə möhkəmlənir. Ukrayna qoşunlarının Melitopol və Birdyansk istiqamətlərində irəlilədiyi qeyd olunub. Yeri gəlmişkən Ukrayna Silahlı Qüvvələrinin məlumatına görə müharibə başlayandan Ukrayna ordusu 40 min kvadrat kilometr ərazini azad edib. Moskva vilayətinin Sergeyev Pasad şəhərində güclü partlayış olub, hadisə Zagorsk Optik Mexanika zavodunda qeydə alınıb. Partlayış nəticəsində 50-yə yaxın insan xəsarət alıb, onlardan bir neçəsinin vəziyyəti ağırdır. Rusiyanın Fövqəladə Hallar Nazirliyinin məlumatına görə partlayış zavodun pirotexniki ambarında baş verib. Bildirilir ki, hadisəyə insan faktoru səbəb olub. Zavodun 1600 kvadrat metrlik ambarı tamamilə məhv olub. Partlayışın gücündən yaxınlıqdakı 20-yə yaxın çox mərtəbəli bina, 2 məktəb və idman kompleksinə də ciddi ziyan dəyib. Zavod və ətraf binalardan insanlar təxliyə edilib. Fransanın şərqində Strasburqdan 70 kilometr cənubda yerləşən Vincenheim şəhərində əlillərin dincəldiyi tətil evində yanğın baş verib. Səhər saatlarında başlayan yanğın tezliklə söndürülsə də hadisə qurbanları sayının 11 nəfər olduğu ehtimal edilir. 17 nəfər xilas olunub, itkin düşənlər var. Ötən həftə Aralıq dənizində batan miqrant qayığının sağ qalan 4 sərnişi xüsusi alpinist qrupları tərəfindən xilas olunub. İtaliyanın Lampedusa adasının qayalıqlarında tapılan miqrantların axtarışları bir neçə gün davam edib. Qeyd edək ki, onlar avqustun 3-də Tunisin Sfax limanından çıxdıqdan bir neçə saat sonra qayıq batıb. Qəza nəticəsində 41 nəfər həlak olub. İtaliya Daxili İşlər Nazirliyinin məlumatına görə bu il ölkəyə 94 minə yaxın miqrant daxil olub.
Yaponiyanın cənub-qərbində yerləşən adalarda artıq bir həftədir davam edən və şiddətli yağışlara səbəb olan Xanun qasırğası Cənubi Koreyaya doğru yol alıb. İlkin olaraq Jeju adasına 144 aviareys ləğv edilib. Ada ilə materik arasında bərə xidmətləri dayandırılıb. Bəzi yollardan istifadəyə qadağa qoyulub. Sinoptiklər torpaq sürüşməsi, çay daşqını, güclü külək və yüksək dalğalarla bağlı əhaliyə xəbərdarlıq edib. Potensial təhlükəli asteroid avqustun 23-də yerə yaxınlaşacaq. Bu barədə ABŞ Milli Aeronavtika və Kosmik Tədqiqatlar İdarəsi məlumat yayıb. Səma cismi ilə yer arasında minimum məsafə 6 milyon kilometr təşkil edəcək. Mütəxəssislərin hesablamalarına görə asteroidin sürəti saniyədə 14,25 kilometr, diametri isə 430 metrdən 960 metrə qədər olacaq. Qeyd olunur ki, planetin orbitindən 7,5 milyon kilometrdən az məsafədə keçən obyektlər potensial təhlükə hesab olunur. Məktəbə qədər hazırlıq qruplarına qəbul üçün qeydiyyat başlayıb. Proses məktəbə qədər EDUAZ elektron sistemi üzərindən həyata keçirilir. Qeyd edək ki, Azərbaycan bölməsi üzrə məktəb və müəllim seçimi avqustun 11-i saat 11-də, tədrisi digər dillərdə aparılan bölmələr üzrə məktəb və müəllim seçimi isə avqustun 15-i saat 11-də aktiv ediləcək. ...2025-ci ilin sonuna dək 17 DOST mərkəzinin və 55 rayon filialının istifadəyə verilməsi nəzərdə tutulur. Bu fikir DOST agentliyinin 5 illik fəaliyyətinə əsr olunan görüş zamanı səsləndirilib. Bildirilib ki, bu illər ərzində agentlik vətəndaşlara 159 dövlət sosial xidmətlərinin bir pəncərədən modern və çevik şəffaf mexanizmlər üzərində təqdim edib. İndiyə dək 1 milyon 673 min nəfərə xidmət göstərilib. Onlardan 98,2% xidmətlərdən razı qalıb. Agentlik bu müddət ərzində 8 beynəlxalq mükafata layiq görülüb. 4 istiqamət üzrə ISO sertifikatlarına da layiq görülüb. Misirin nüfuzlu mətbu orqanlarında Ulu Öndər Heydər Əliyevin həyat və fəaliyyəti ilə bağlı məqalələr dərc olunub. Türk Aqsaqqalları Birliyinin təsisçisi Ramin Əhmədovun müəllif olduğu Ulu Öndərin xüsusi diqqət yetirdiyi Misir Ərəb Respublikası münasibətlərin qurulması və inkişafı sərlövhəli məqalədə Misir-Azərbaycan münasibətlərinin qurulması və inkişafında ümummilli liderin rolundan söz açılıb. Məqalədə həmçinin Misirin həm işğal dövründə, həm də qələbədən sonrakı dövrdə Azərbaycana verdiyi siyasi dəstək qeyd olunub. Ümummilli lider Heydər Əliyev ana dilimizin qorunmasına və inkişafına daim həssaslıqla yanaşıb. Ulu öndər dilimizin xilaskarı kimi öz missiyasını tarixə əbədi həkk etdirib. Bu fikirlər Heydər Əliyev ili çərçivəsində Heydər Əliyev və Azərbaycan dili mövzusunda keçirilən dərmi masada səsləndirilib. Vurğulanıb ki, Heydər Əliyevin iradəsi sayəsində Azərbaycan SSR-nin konstitusiyasında Azərbaycan dili dövlət dili kimi təsbit olunub. Ümummilli lider ikinci dəfə hakimiyyətə gəldikdən sonra isə ana dilimizlə bağlı bir çox vacib qərarlar qəbul edilib. 2001-ci ildə Azərbaycan əlifbası və Azərbaycan dili gününün təsis edilməsi haqqında sərəncam ölkəmizdə dil siyasəti və dil quruculuğunun mükəmməl konsepsiyasını özündə ehtiva edir. Avtonəqliyyat vasitələri ilə səyahət turları təşkil edən hüquqi və fiziki şəxslərə xəbərdarlıq olunub. Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi tərəfindən yayılan müraciətdə deyilir ki, hazırda səyahət məqsədi ilə regionlara təşkil olunan turların sayı mövsümlə əlaqədar olaraq əhəmiyyətli dərəcədə artıb. Belə səfərlər zamanı baş verə biləcək ağır qəzaların qarşısının alınması və təhlükəsizliyin təmin edilməsi məqsədi ilə fərdi qaydada ekskursiyalar təşkil edən şəxslərdən səfərlərin yalnız bu sahədə ixtisaslı turizm şirkətləri vasitəsilə həyata keçirmələri xahiş olunur. Eyni zamanda avtobus və mikroavtobus sahiblərinin, eləcə də onları idarə edən şəxslərin nəzərinə çatdırılır ki, Respublikanın avtomobil yollarında ayrı-ayrı şəxslərin təşəbbüsü ilə Respublikanın regionlarına qanunsuz daşımaların təşkil edilməsi halları aşkar olunarsa, həmin nəqliyyat vasitələrinin hərəkəti qadağan edilməklə sürücüləri barədə inzibati tənbih tədbirləri görüləcək. Efirimizin davamında Bağ Mövsümü bədii filmini izləyəcəksiniz. Nəzərdən qaçırmayın, özünüzü qoruyun. Görüşərik.